Lənkəran dini inancların güclü olduğu, dini adət-ənənələrin qorunub saxlandığı bir yerdir. Burada çoxlu sayda türbə, məscid və ziyarətgahlar var. Bunlardan ən məşhuru Sıxakaran kəndində yerləşən Şeyx Zahid türbəsidir. Şeyx Zahid Tacəddin İbrahim İbn Rövşən Əfsəncaninin atası İranın Gilan vilayətindən Lənkərana köçmüşdür. Şeyx Zahid 1215-ci ildə Lənkəranda doğulmuş, 1300-cü ildə elə burada dünyasını dəyişmişdir. Şeyx Zahid Şah İsmail Xətainin ana tərəfdən 5-ci babasıdır. Onun təxəllüsünü müəllimi Seyid Cəmaləddin vermişdir. Zahid sözünün mənası daim ibadət edən, pərhizkar deməkdir. Dövrünün ən məşhur alimi, filosofu, dilşünası olan Şeyx Zahid bir qız, üç oğul atası olmuşdur. Bu ziyarətgah bugün də Lənkəranlıların və ətraf şəhərlərin inanc və ibadət yeridir.